tarixi Azərbaycan şəhəri Xankəndi üçün yeni dövür başlayır. Sıradakı sujetimizin qəhrəmanı öz doğma şəhərinə qayıtmaq üçün günlərdi sayır və illər öncəni xatırlayır. Gözəl yaşayışları, qonşuları ilə münasibətləri və vaxtı ikən daşnaqların əhaliyə təsirini qeyd edir. Materialı izləyək. Bu şəkildə keçmişdir. 21 47-ci il. Bəs bu şəkildə. Bu şəkil neçə ildə çəkilib, Flora xanım? Maraq içində dayamadan suallar ünvanlayıram. O da yumurulmadan şəkilləri mənə göstərib danışır. Xankəndidəki həyatından, yaşam tərzindən, gənçlik illərindən söz açır. Flora Qasımova Xankəndidə anatan olub. Orda məktəbə gedib, ali təhsili də orada alıb. Elə milli qəhrəman həyat yoldaşı Şirin Mirzəyevlə də onu məhz Xankəndi tanış edib və özünə bağlayıb. Çerkicay kəndi var. Duvaq kənd adlanırdı. Sonradan qəsəbə oldu. Əvvəl orada oxumuşam 5-ci sinifə kimi. Sonradan Xankəndi 4-də nizamiyə də 4, 4. nömrəli məktəbdə oxumuşam. Oranı bitirmişəm. Sonradan pedaqoji instituta daxil olmuşam riyaziyyat müəllimi. Oxuduğum məktəbdə də qayıdı fəaliyyətinin müəllim işləmişəm riyaziyyat müəllimi. Sonradan isə şəhər partiya komitetində təlimatçı işlədim. 73-cü ildə müəllim işləyən dövrümdə Hə. Dağlıq Qaraqoyun Muxtar Vilayəti Sovetinə deputat seçilmişdi. 2 illik o vaxtı. Flora xanım İrəvanda da çalışıb bir müddət, sonra isə həyatını Bakıda davam edib. Söhbətimiz get-gedə daha da maraqlı olur. Müsahibim isə məhz o şəkilləri göstərir. Bu isə Flora xanıma 72-ci ilin sentyabrında Müəllimlər gününə özəl verilən fəxri fərmandır. Bu da var. Deputat vəsiqəsi. 76 yaşı var qəhrəmanımın, amma inanın ki, hər bir tarix Xırdada detal belə yadındadır. Dəmirbəz Standaryan küçəsində yaşayırdım. Evimizin nömrəsi 2A idi. O vaxtı biz bilirdik, aranı qatanlar kimlərdir, tanıyırdı. Hər dəfə o vaxt atam deyirdi ki, falan daşınıq görsən o ölgədir cəmaatı. Hadisələr başladı. Artıq Azərbaycanlılar oradan yavaş-yavaş çıxmağa başladı. İndi məsələ bizim qonşularımız, bizim qonşularla münasibətimiz çox yaxşı olubdu. Bizim o vaxtı evləri 88-ci sentyabrın 18-də Azərbaycan evlərini yandıran da qonşumuz gəlib söndürmüşdü, pəncərədən girib söndürmüşdü. Yerli cəmaət də qorxurlar onlardan. Silah daşınırdı Ermənistandan, yadımdadır. O vaxt özü də Qəbər Erməni qəbirsanlığının yanında yerləri var idi, orada gizlədirdilər. Ağrı acılı illər yaşayıb Xankəndi sakinləri, baş verənləri öz gözləri ilə görüb, acı tələləri işdi. Amma illər keçdi. Nəhayət Xankəndi kimi dinməz yaramız da sağaldı. Xan kəndiyə təzədən qayıdıb həmin o yaşadığınız yerlərə baxmaq istəyərdi. Əlbəttə gedib baxmaq istərdim, çox istəyərdim. Mənim uşaqlığım Tərkicəan qəsəbəsində keçib. Tərkicəan qəsəbəsində mənim uşaqlığım İndi mən Xankəndinin girəcəyindən buraxsan gedib bütün kim harda yaşayıırdı gedib taparam. Kərkicayın qəsəbəsinə getsəm hamının evini tanıyaram. Bilirəm ki hansı küçədən hara getmək lazımdır. 5-ci sinifə kimi orada olmuşam. Təəssüf ki, süjetə sığdıra bilmədiyimiz çox mövzu oldu. Görmədiyim Xankəndi barədə xeyli məlumat əldə etdim Flora Qasımovadan. Şirin söhbət ardından sağollaşdıq onunla. Birlikdə Xankəndiyə səfər etmək diləyi ilə. Rəqsana Nəzrova, Rısvan Əkbəlli İTV xəbər.